Əli Əliyevin, Vətəndaş İnkişaf Partiyasının sədrinin həbs oldu. Əslində bir çoxları da fikir bildirirlər ki, daha çox onun tənqidi fikirlərinə görə də o vertolyot məsələsi ilə bağlı bəhanədir. Siz mən istəyərdim bir partiya sədri olaraq, Azərbaycanda fəaliyyət göstərən bir partiya başqanı olaraq bu partiya sədrinin həbsinə və ümumiyyətlə repressiya mühitinin yenidən güclənməsinə, sanki islahatların bir dayandırılmasına, tormozlanmasına bir münasibət bildirəsiniz. Biz islahatlar dediyimiz məsələ çox önəmli məsələdir. İslahatlar, baxın, islahat dediyimiz indi bəzi ağzı göyçəklər buna lağ eləyir, diyalog islahat. Amma unutmayın ki, biz Qarabağ müharibəsində məhz həmin islahat və islahatlar mərhələsi və yaxud da diyalog mühitinə görə siyasi arena bir ağızdan çıxış elədi, bir hədəfə vurdu. Düzdür ya, indiyə qədər hansı məsələyə görə bütün partiyalar bir sənədin altına imza atmışdı. Elə bir məsələ yoxdur. Yəni 60-a yaxın partiya bir sənədin altına, hətta 91-ci il daxil, birinci Qarabağ müharibəsi daxil, orada birinci Qarabağ müharibəsi gedirdi, Bakıda mitinglər olurdu və yaxud da əksini olurdu. Düzü Gəncədə Bakıya, Bakıdan Gəncəyə məsəl üçün deyil. Yəni bu prosesin özünü aşağılamağın və yaxud da bunu xor baxmağın mən tərəfdarı deyiləm. Niyə? Çünki baxın, bir, bunun bu faydası oldu. İki, məsələn, bir çox partiyaların qeydiyyat problemi həll oldu. Bu da önəmlidir. Çünki siyasi partiyanın hüquqi baxımdan tam səlahiyyətli fəaliyyət göstərməsi çox önəmlidir. İzah edə bildim. Yəni bu uğurdur. Və yaxud da bir çox partiyaların içi biz daxil Bakıda mərkəzi qərargahla dövlət rüsumunu ödəmə şərti ilə də bəzilə elə bilir ki, bizə qərargah hədiyə olun, elə deyil, rüsumunun pulunu verir aylıq. Yəni düzdə dövlət rüsumu simvolik xarakterlidir. Necə ki, o götürürlər nazirliklər öz adlarına filan, nəysə. Yəni onu ödəməklə qərargahların təmin olunması, baxın, bu mən düşünürəm ki, böyük addımdır, jestdir. Partiyaların ayağa qalxması üçün, partiyaların formalaşması üçün, təşkilatlanması üçün və yaxud da medianın dünənə qədər bütün qapalı, müxalifət üçün qapalı olan medianın ən azı 80%-nin müxalifətin üzünə açılması, indi kontrollu da olsa, filan da olsa izah edə bildim də, yəni efirlərə çıxa bilirik, danışa bilirik, sözləyə bilirik də bəlli bir, ən azı, məsələn, YouTube kanallarına, məsələn, bu kanalın rəhbəri Əziz bəy həbsdə deyildi. Məsələn, indi görürsə həbsdə deyil, şükür. Olmamalıydı da zaten. Amma bax görürsün, biz buradan danışırıq, eyni fəaliyyəti davam elətdiririk. Yəni bunlar var, bunları görməzdən gəlmək olmaz. Amma təbii ki, bütün bunlara kölgə salan addımlar da olur. Məsələn, Əli Əliyevin həbsi kimi. Məsələn, ola bilər ki, Əli Əliyev emosional. Mən mübahisələndirəm. Bax, heç mübahisələndirmirəm ki, onun əməlində cinayət tərkibi var idi, yox idi filan. Heç bunu müzakirələndirməyək. Düzdür ya, yox. Tutaq ki, var. Ehtimal eləyək ki, var. Qardaş, bu böhtan şəratmanın sanksiyasında xəbərdarlıq da var, cərmə də var, filan da var, şərti iş də var. Elə illa da bunu niyə Kürdaxanı aparıb 16 kvadratlıq yerdə ağzını bağlamaq lazımdır ki, bütün dünya, Fransa, Amerika, Rusiya düzdür, gəlsinlər üstümüzə. Sabah baxarsınız, Freedom House-un, Human Watch Rights, hamısı, bütün beynəlxalq insan haqları hesabata salacaq. O hesabatlar da Azərbaycan barədə rəy yaradacaq. O rəylə də biz gedəcəyik Ermənistan və Azərbaycan danışıqlar aparacaq ki, gəlin biz burada Qarabağ məsələsini həll edək. Gözünüz yenə yekunda gəlir, milli maraqlarımıza toxunur. Yəni bu məsələdə mən, yəni o tutaq ki, var. Qardaş, bunu cərmi elə, xəbərdarlıq elə, simvolik cərmi elə. Məsəl üçün, iki gündən bir Ərdoğan məhkəməyə verir Kılıçdaroğlunu. Hamısında ya 1 lira verir cərmə, ya deyir ki, məsələn 100 min lira cərmə eləyəcəm, detdoma bağışlayacağım da uşaq evlərinin filanlarına bax. Amma bizdə yox, həbs olmalı içəri girin. Niyə qardaş? Niyə gərginləşdirir vəziyyəti? Düzdür? Yəni sərt danışır, pis danışır, düz danışmır, lap yaxşı xalqın gözündə gözdən düşəcək də, hə, düzdür? Yəni bu məsələlərdə mən düşünürəm ki, indi apellyasiya məhkəməsi olmalıdır, səhv eləmirəmsə, bu yaxınlarda. Ümid varmı buraxılmasına? Vallahi mən ümid var deyəndə ki, mən İstəyərdim ki və belə deyək də ümid eləmək istəyirəm ki apellyasiya məhkəməsi bu qərarı dəyişə. Yəni ki indi tam da geri addım atıb bəraət verəcək filan mən elə xəyallarda deyiləm. Mənim özüm məsələn 2 il 6 ay həbs cəzası almışam. Hələ də bəraət məraət yoxdur məsələn. Mən indi məsələn indi tərcümə halını yazanda cinayətkaram. Yəni az ağır cinayətdə cinayətkar məsuliyyəti cəlb olunur. Cinayətkar belə götürəndə. Yəni ki, amma ən azından bu şərti cəza ilə dəyişdirilməsi, xəbərdarlıq olunması və yaxud da ki, belə deyək, cərmələnməsi kimi əvəzlənə bilər ki, bu gərginliyi aradan qalxsın, prosesə xətər dəyməsin, proses zədələnməsin, insanların gözündə zədələnməsin, insanların etimadını itirməsin və biz
dövlət quruculuğuna başlayaq. Yenə deyirəm, baxın Ruslan bəy, mən bunu deyirəm. Bəzən bilmirəm, bizim insanlar da doğru anlayır mən demək istədiyim fikirlər və yaxud anlata bilirəmmi və yaxud da ki, iqtidarın özü bu mesajımıza nə qədər səmimi qəbul edir. Söhbət bu dəqiqə iqtidar davası deyil. Baxın, biz iqtidar davasından çox xalq, vətən, millət davası edirik. Nə mənada? Biz demirik, qardaş, sən bunu elə, biz belə deyək, bunu eləməsən, biz sənin yıxma hakimiyyətə gələcək. Biz deyirik, sən elə də, qoy xalq qazansın da. Məsələn, o rəqabət eləyən dükkanlar necə rəqabət eləyəndə həmin məhəllət cəmatı qazanır, ucuzlaşır hər şey. Belə olsun, yenə də siz qalın hakimiyyətdə, yenə də siz seçin deputatları, yenə də Səyavuşa oturdun orada, nə bilim, Məlahət Həsənovanı oturdun orada, nə bilim, Eldar Quliyevi oturdun. Kimi istəyirsiniz oturdun da orada yenə də. Amma bu xalqa da baxın da. Xalqı da, dövləti də, dövlətçiliyi də inkişaf elətdirək də. Sabah küçələrə adam çıxsa, meydanlara adam çıxsa, Qazaxıstanda bir adam tapılmadı, bir siyasi figur tapılmadı ki, çıxsın o insanların qarşısına düzdü, onları yönləndirsin, lap müxalifətçi olaraq çıxsın desin ki, ha qardaşlar, bu daşı divarı niyə yandırırsınız? Bu küçəni niyə dağıdırsınız? Düzdü, dükkanları niyə talan edirsiniz? Və yaxud da desin ki, bu talançılar bizdən deyil. Düzdü, bəyanat versin, rəsmi mövqe qoysun. Niyə? Çünki ondan qabaq hakimiyyət bütün müxalif düşüncəli liderləri dümdüz düzləmişdi. Bizdə müxalifət yoxdur, bizdə müxalifətçiliyə ehtiyac da yoxdur. Hər şey güllü çiçəklidir və o boyda xalq haradan çıxdı. Yəni, baxın, orada nə oldu? Qanun oğrular gəldi. İndi Qazaxıstan... Qazaxıstan bəxti gətirdi ki, o qanun oğrulardan biri türk meyilli idi, Türkiyə aşiq idi. Yəni, birdən rus meyilli olsaydı, birdən təxribatçı olsaydı. Yəni, bizdə baxın, bizim bir tərəfimiz Rusiyadır, bir tərəfimiz İrandır, bir tərəfimiz Ermənistandır və belə regionda fikirləşin bizdə nələr ola bilər. Düzdür ya, yox. Ayətullahlar hələ təzə-təzə susublar da, düzdür. Gündə bir fətva verirdilər.